Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Merkuri günün növbəti hissəsindən davam edirik. Yenə bir-birinə maraqlı 25 sualın izahına baxmış olacaq. Ümid edirəm ki, siz bunları ara vermədən, zənciri qırmadan izləyirsiniz, baxırsınız və faydasını da imtihanda görəcəksiniz. Buna əmin ola bilərsiniz. İmtihanda o qədər də çox vaxt qalmayıb. Vaxtınızdan səmrəli istifadə etdiyinizi düşünürəm. Əsikləriniz hardadırsa onları qapamağa çalışın və inşallah ki, əziyyətiniz yerdə qalmaz. Birinci sualdan başladıq. Rebuslar mövzusuna ait bir sualdır. Rebuslarda deyirdik ki, ümumiyyətlə fiqurlara baxılmalıdır. Eyni fiqurlara bir, müxtəlif fiqurlara ayrı-ayrı baxmaq lazımdır. Burada da çox fərqli fiqurlar yoxdur zaten. Baxsam 6, 4, 5, 3 kənarlarda verir. Bunu neyə bilərəm? Ümumiyyətlə, qarşı-qarşıya vura çıxa bilərsiniz, qarşı-qarşıya toplayıb çıxa bilərsiniz və ya da ki, hamısını toplayıb nəyəsə bölə bilərsiniz. Bəzən elə ola bilər ki, böyük ədədlər versin, onun kvadratı şəklində yazasınız. Amma buradakı misalımızda həll qaydası necədir? 6, 4, 10, 15, 18. Cəm 18 elədi. 18-i 2-yə bölsəm 9 eləyər. Daha sonra yoxlayıram görüm düzdür yoxsa yox. 7, 3, 10, 12, 18. Yenə 2-yə bölsəm 9 eləyər. Və nəhayət 8, 2, 10, 13, 16. 2-yə bölsəm 8 eləyər. Cavabımız oldu nə? D variantı. Bayaq dediyim sualları da yaddan çıxartmırsınız. İkinci sualda deyir, ABCD kvadratın təpələri mərkəzin O nöqtəsi olan radiusu 12 cm olan çevrənin üzərindədir. Radiusu 12 cm isə yəqin ki radius bilirik nədir? Yazıram bura 12. Bura ikisi də hər ikisi radiusdur. OB də OA da radiusdur. Rənglənmiş hissənin sahəsini tapın deyir. Rənglənmiş hissənin sahəsini tapın deyirsə, biz neyəcəyik? Deməli, dairənin də sahəsini bilirik. Necə hesablanır? Kvadratın da sahəsini bilirik necə hesab. Amma bizə o lazım deyil. Niyə lazım deyil? Çünki bunun artıq düz bucaqlı üç bucaq olduğunu mən bilirəm. Düz bucaqlı üç bucaq olduğunu. Bərabər hissələrə bölürsə, bu çəksən bu formada diagonal yaratmış olacaq. Diagonallar isə kvadratda 90 kəsikli hissələrdə 90 dərəcəli hissə əmələ gətirir. 90 dərəcə hissə əmələ gətirsə mən düz bucaqlı üç bucaq qaydasını istifadə edib rahat-rahat misalımı tapacağam. 12 düz bucaqlı üç bucağın sahə düsturu necə idi? Katetləri hasilinin yarısı, yəni 12 vurulsun 12 bölünsün 2. O da bərabər elinsə 72. Deməli bu ağ hissənin sahəsi neçədir? 72. Bayaqlarım dedik ki, bunları yəni OD radiusunu çəksəm və OC radiusunu çəksəm, bu kvadrat artıq 4 bərabər hissəyə bölünmüş olacaq. 4 bərabər hissəyə, onda burada 72 olacaq, burada 72 olacaq, elə burada 72 olmuş olacaq. Bizdən də soruşur ki, rənglənmiş hissənin sahəsini tapın. 3 dənə hissə rənglənibdir. 3-ü vurursunuz 72-yə, eləyir neçə? 216 D variantı. İşdir, birdən rənglənməmiş sahənin hissənin sahəsini soruşsa, onda nəyə edərdiniz? Dairənin sahəsini istifadə edərdiniz PR kvadratından. PR kvadratı. P həmişə 3-dür. Zaten onu verir. Narahat olmayın. R-dəki burada vermişdi 12. Buradan ümumi dairənin sahəsini tapardız. Sonra kvadratın sahəsini çıxardız. Bu kənardakı hissələri tapardız. Buradakı da zaten tapılmışdı. Sonra da onu toplayıb tapardız ki, ağ sahənin hissəsi, ağ hissənin sahəsi necədir? Üçüncü suala gəldik. Üçüncü sualda bizdə bu hissə operatordur. Bilmirik hansıdır, plusdur, vurmadır, çıxmadır. Belə baxıram 2 dənə görürəm plusu yoxlaya bilərəm. 8 ilə 8-i verdim. Əgər bura 8-dirsə onda ürəyə neçə qalır? Ürəyə alır 20. Çünki 20 ilə 8-in cəmi 28 yerlər də. Bura 8-dirsə burada 16 qalar. Bura 16-sə burada 14 olar. Amma fikir versəz 16 ilə 14-ün cəmi elədi, 16 ilə 8-in cəmi elədi. Və sonda bura neçə qalır? Burada 12 qalır ki, 12 ilə 8-in cəmi 20 eləsin. Burada romb 12 aldı, burada 14 aldı. Bu mümkündür mü? Xeyr, əslən mümkün deyil. Deməli, plus işarəsi olmadısa, vurma işarəsini yoxlayaram. Çünki 16 ya 8 ilə 8-in cəmindən ya da 4-ü 4-də vurmaqdan alaram da. Vurma işarəsini yoxlasam, 4 dəfə 4-ün 16, 4 dəfə 7-in 28, 6 dəfə 4-ün 24, daha sonra 5 dəfə 4-ün 20, burada 5 yazsam. İndi yoxlasaz, 35, 5 dəfə 7, 35 qaydasında, 6 dəfə 4, 24, 5 dəfə 4, 20, hər şey qaydasındadır. Deməli, vurma əməliymiş. 4-ü 5-ə vursam, neçə eləyəcək? 20, 5-i 5-ə vursam, 25. Cavabımız X, Y-i soruşur dələ, 20, 25, D variantı olmuş olacaq. Keçdik 4-cü sualımıza. Yenə cədvəllər mövzusuna ait bir sualdır. Cədvəllər mövzusunda bu sualları nə edirdik? İçəridə verilənləri kənara köçürtmək lazım idi. Yəni, birinci cədvəlində verilib ki, K üstə gələk, M bərabərdir 10-a. İkinci cədvəlində verilib ki, M vuraq, M bərabərdir. M vurulsun, M bərabərdir N kubuna. Bir də N vuraq, M bərabərdir K üstü 4-ə.
Deməli m kvadratı bərabərdir n kubuna, n kvadratı bərabərdir cos 4-ə. Buradan bir şey irəliyə gedə bilmirik, amma ikinci hissədə n kvadratı bərabərdir cos 4-dürsə, hər hansını kök altına alsam n bərabərdir k kvadrat olar. N-in k kvadratına bərabər olduğu məqamı tapdımsa, indən sonra işim rahatlaşacaq. Niyə? Çünki qiymət baxımından çox da böyük hissələrə getmir. 1 versəm, ikisi də 1-1 olacaq deyə alınmaz. 2 versəm, 2, bu da 4 olmuş olacaq. Düzdür, k-nın qiyməti, daha doğrusu tərsinə. N-ə 4 verirəm, k-ya da 2 qiymətini verirəm. 2-nin kvadratı 4, 4-ə bərabərdir. Yaxşı, digər qiymətlər niyə yoxlamaq istəmirəm? Çünki 3 qiymətini versəm, 3-ün kvadratı 9 eləyəcək. Artıq n-in qiyməti 9 olanda, bir gözümdə burada da axı, n kubu var. 9-un kubu gedib hara çıxacaq? 729-a çıxacaq. Nəyənsə kvadratı 729 eləmir. Ona görə, və yaxud da ki, 4 qoysam bura 16, 16-nın kubu gedib hara çıxır. Ona görə sadəcə 4 və 2 qiyməti yoxlamağız lazımdır. 3 niyə olmaz, 4 niyə olmaz, onda niyəsini dedik. K-nın qiyməti 2 olsa, m 8 olur. Düzdür, gəlin yoxlaq görək, düzdür. 8-in kvadratı 64, 4-ün kubu 64. Bəli, həqiqətən də bir-birinə bərabərdir. M 8 oldu, K 2 oldu, N də 4 oldu. Bizdən nəyə soruşurdu? M-i soruşurdu. M bizdə oldu neçə? M 8 oldu. Cavabımız oldu A bəndi. Hərflərin sırası pozulmuş 5 sözdən 4 əsində məntiq əlaqə var. A bəndi karnaval, karnaval. B bəndi Ukraynalı, C bəndi Litvalı, Y bəndi Alman, D bəndi Gürcü. Gürcü, Ukraynalı, Alman, Litvalı millətdir. Karnaval fərqli variantdır. 6-cı suala gəldik. Bu tipli suallarda, yadda saxlayın, buradakıları bir-birinə vurub burada yaza bilər. Və yaxud da ki, burada verilən hissələri, kvadratları toplayıb bura yaza bilər cəmini. Bir neçə üsuldan istifadə edə bilər. Və yaxud da ki, vurub kvadratını da yaza bilər. Kiçik həcmli olsa təbii ki, böyük həcmli olmasa. Amma burada necədir? Görürəm, burada 1 dənədir, burada 3 dənədir, burada 3 dənə. Bəs cavab hissəmizdə 9. Yəni ki, bura bərabər hissələnir. Burada belə bir xətt olsa daha yaxşı olar. 1-i 3-ə vurdum, 3-ü 3-ə vurdum, 9. Gəlin, yoxlayaq görək, burada 4-dür, burada 2-dir, burada 1-dir. 4 vur, 2 vur, 1, 8 eləyir, bələqdən 8-dir. Yəni, yuxarıdan aşağıya da yoxlaya bilərsiniz. 1, 2, 3, 4, 5, 6, 7-dir, düzdür. Artıq vurma əməlini yoxlamayacaqsınız, toplamanı yoxlayacaqsınız. Yuxarıdan aşağı toplayanda, sağdan sola isə vuranda bu misalım düzdür. İndi ikisini də hansını istəyirsiniz, ürəyiniz onu tapa bilərsiniz. Vurma hissəsinə keçmək istəyirəm. Bu 2-dir, burada 2-dir. 2-2-ə vuranda 4. Burada baxıram ki, 3-ün 4-də 12 dənə var. Bura nə lazımdır? Burada 3 dənəsi lazımdır ki, 2 vur, 3 vur, 2, 12 eləmiş olsun. 3 dənə olan isə variantlardan yalnız birindədir, B variantadır. Yoxlasaz, yuxarıdan aşağıya 3, üstünə 2, 5, üstünə də 3, 8 eləyir. 1, 2, 3, 4, 5, 6, 7, 8 gördünüz. Bu cürdə tapa bilərdiniz. 1-dən 217-yə qədər neçə dəfə 2 rəqəmdən istifadə olunub? Ümumiyyətlə, yadda saxlayırsınız ki, 1-100 aralığında bütün ədədlərdən, yəni 0-dan başqa 1-9, bütün ədədlərdən 20 dəfə istifadə olunur. Yəni, bunu özünüz bir dəfə hesablayıb da təsdiqin necə olduğunu görə bilərsiniz. Yəni, 1, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, onu da demədik. 21, 31, 41, 51, 61, 71, 81, 91. Burada saysaz birlərin sayını 20 dəfə istifadə olunur. Necə də 2-dən, necə də 3-dən, ta 9-a qədər bu konkret qayda kimi yadda saxlaya bilərsiniz. 1-100 aralığında hər ədəddən 20 dəfə istifadə olunur. Onda 20 dəfə istifadə olunursa, deməli, 1-dən 100-ə qədər 2 rəqəmdən neçə dəfə istifadə olunur? 20 dəfə. Daha sonra 101-dən 199-a qədər, bunu 99 eləyə bilərsiniz, amma 2 yox deyə 100 yazında. 101-dən 199-a qədər yenə 20 dənəsi istifadə olundu. 200-dən sonra 217-ə qədərsə, böyük ehtimal ki, bəziləri 202-ni nəzərdə tutur, bir də 212-ni nəzərdə tutur, cavabı 42 deyib, D bəndi yazır, amma səhv eləyir. Niyə? Bəs 200-dən başlayır axı bu. 200-dəki 2-lər hara getdi? 200-dən 217-yə kimi, 200-dən 217-yə kimi, bütün ədədlərin əvvəlində yazılışda 2 var. Yəni, bu misalın çətinliyi yoxdur, sadəcə bəzən tələsgənlikdən bu hissələri yaddan çıxartmaq olur. Amma yadda saxlayınca 200-lərlə başlayan ədədlər də 2-lə başlayır da zaten. 200 və 217 aralığında 18 dənə ədəd var. O 18 ədədən hər biri 2-lə başlayır. Misal üçün 200 201, 202, 203, daha hamısını yazmaq fikrim yoxdur, ta 217-yə qədər 18 dənə 2 var. O 18 dənə 2 varsa, deməli 20 burdan, 20-si burdan, 18 dənəsi o dediyimiz 200-lüklərdən
1, 2 dənəsi də burdan. Yəni 202-dəki, 212-dəki kişiləri də saymamışdı. 2 də burdan olmuş olur. Toplasam cəmi ümumiyyətlə neçə dənə 2-dən istifadə olunur? 60 dənə 2-dən istifadə olunmuş olur. Gəldik 8-ci suala. İqtisadi inkişaf mövzusunda təşkil olunmuş dəyirmə masa arxasında. Dəyirmə masa arxasında deyirsə, təbii ki, dəyirmə masa mütləq çəkilməlidir mi? Xeyr. Sadəcə adlarını qeyd edəcəm burada. Yusif, Telman, İskəndər, Kənan və Vali. Deməli, adları qeyd elədik. Ondan sonra şəhərlər var. Mingəçevir, Quba, Şəmkir, Sumqayıt, Bakı. Heç bunları şəhərləri yazmıram. Şərtləri oxuduqca qeyd eləyəcəm. Deyir, Mingəçevirin nümayəndəsi, çox diqqətli olun. Mingəçevirin nümayəndəsi Bakının nümayəndəsi ilə Valihin arasında yerləşmişdi. Bu cümlədə əgər iki dənə şəhər adı çəkilirsə və bir dənə insan adı çəkilirsə, deməli o insan, yəni vali nə Mingəçevirin nümayəndəsidir, nə də Bakının nümayəndəsidir. Çünki deyir axı Mingəçevirin nümayəndəsi Bakının nümayəndəsi ilə Valihin arasında yerləşmişdi. Deməli burada 3 şəxs iştirak edir. Bir Mingəçevirin nümayəndəsi, bir Bakının nümayəndəsi, bir də vali. Aydındır? Ona görə vali qabağına yazıram ki, bu nə Mingəçevirin nümayəndəsidir, Mingəçevirin yazıb üstünə xətt çəkirəm, nə də Bakının nümayəndəsidir. Bu cümlədən mən onu çıxartmış oldum. Sonra deyir ki, Sumqayıtın nümayəndəsi Yusif ilə Telmanın arasında oturmuşdu. Sumqayıtın nümayəndəsi Yusif ilə Telmanın arasında oturubsa, deməli Yusif ilə Telman Sumqayıtın nümayəndəsi deyil. Ona görə yazıram Yusifə Sumqayıtın nümayəndəsi deyil, Telmana yazıram Sumqayıtın nümayəndəsi deyil. Davam edirəm. Onların qarşısında əyləşənlər isə Şəmkirin nümayəndəsi və İskəndər idi. Deməli, qarşısında əyləşən Şəmkirin nümayəndəsi isə, deməli Yusif də Şəmkirdən deyil, Telman da Şəmkirdən deyil. Çünki onların qabağında yerləşmişdi o Şəmkirdən olan. Və İskəndər idi. Avtomatik İskəndər də Sumqayıtdan deyil, Şəmkirdən deyil. Çünki bir cümlə içərisində keçmişdik. Sumqayıtın nümayəndəsi Yusif və Telman arasında oturmuşdu. Onların qarşısında yerləşənlər isə Şəmkirin nümayəndəsi və İskəndər idi. Bu cümlədən gördünüz neçə dənə şərt çıxartmış olduq. Yusif, Telman, İskəndərin nə Sumqayıt, nə də Şəmkirdə olduğunu, olmadığını bildik. Kənan Sumqayıtın nümayəndəsi deyil. Axırıncı hissəsinə baxdım. Kənan Sumqayıtın nümayəndəsi deyilsə, Kənan hardadır? Bura yazıram, Sumqayıtın nümayəndəsi deyil. Yusif isə Mingəçevir və Bakının nümayəndəsi deyil. Yusif isə Mingəçevir və Bakı. Yusif anı Mingəçevirin nümayəndəsi deyil və Bakının nümayəndəsi deyil yazmışdı. Sağ olsun. Bakının nümayəndəsi Telmanla həmfikirdir. Əgər Bakının nümayəndəsi Telmanla həmfikirdirsə, deməli Telman Bakının nümayəndəsi deyil, dedim. Elə bizdən də soruşur, Telman haranın nümayəndəsidir. Bundan sonra işlər nə qalır ki? Rahat-rahat tapılacaq. Əgər Yusif Sumqayıtda, Şəmkirdə, Mingəçevirin Bakının nümayəndəsi deyilsə, haranın nümayəndəsidir? Bir dənə şəhər qalmışdı, Quba. Onda hamısına yazsınız, Qubada deyil, Qubanın deyil, Qubanın deyil və eyni zamanda yenə Qubanın deyil. Əgər Telman Sumqayıtda deyilsə, Şəmkirdən deyilsə, Bakıdan deyilsə, Qubadan da deyilsə, hardan olacaq? Mingəçevirdən olmuş olacaq. Elə bizdən də soruşurdu ki, Telman haranın nümayəndəsidir? Mingəçevirin. Cavabımız oldu nə? D variantı. Bu Mingəçevirin nümayəndəsi olmayanda İskəndər Sumqayıtdan deyil, Şəmkirdən deyil, Qubadan deyil, Mingəçevirdən deyil, hardandır? Bakıdandır. Burada Bakıdan olmayanda digər 2 dənə şəhər qalmışdı zaten. Digərlərində taparsınız ki, 2 dənə qalmışdı. Mingəçevir, Quba, Bakı. Şəmkirdəki hardandır, Sumqayıtdakı hardandır. Bu da Kənan da Sumqayıtdan deyilsə, bura Sumqayıt yazacaq, burada Şəmkir qalacaq. Qalmasın sonra deyək ki. Belə, deməli Telman haranın nümayəndəsi oldu, Mingəçevirin nümayəndəsi olmuş oldu. Gəldik 9-cu sualımıza. Müsləy. 9-cu sualda deyir ki, bir marketdə satılan FG, HKLM-in P markalı yağlar aşağıdan yuxarıya doğru 5 rəfdə yerləşdirilmişdir. Aşağıdan yuxarı həmişə yadda saxlayın. Kino teatrlardadır, rəf məsələləridir. Orada düzülüş aşağıdan yuxarı başlayır. Mərtəbə məsələlərindədir. 1, 2, 3, 4, 5. Baxın, bu formada düzülür. Sonra deyir ki, hər rəfdə ən çox 2 müxtəlif markalı yağ var. Aha. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənədir. 10 dənə də yer ola bilər. Bəli, ikisi boş qala biləcək. Yəni, ikisinin yanı boş olacaq. 3-cü rəfdə yalnız L markalı yağlar var. 3-cü rəfdə yalnız L markalı yağ varsa, bura L yazıb, bir dənə də hüdudluyuram, 3-cü yerə heç nə yaza bilmərəm. C və K markalı yağlar N markalı yağdan yuxarıdakı ilk rəfdədir.
İlk rəftədə sözü ayrı bir şeydir. Yuxarı rəftədə ayrı şeydir. Ha, mən bunu misallarda qarışdırmayın. İlk rəft deyirsən, ona görə belə yazacağım. Yəni C ilə K, N ilə yuxarıdakı ilk rəftədir. P markalı yağ F markalı yağla bir rəftə deyil. Bunu yadda saxlayaq. F markalı yağ H markalı yağın olduğu rəftdən aşağıdakı ilk rəftədir. Deməli, F markalı yağ H markalı yağın olduğu rəftdən aşağıdadır. Bir rəft aşağıdadır. Bu da bu formada düzülməlidir. M markalı yağ nə H-dan, nə də N-dədir. N markalı yağ L markalı yağdan aşağıdakı rəftlərin birindədir. Baxın, elə sonuncu hissə bizə istiqamət verir ki, misalımızı rahat şərtini quraq. N markalı yağ aşağıdakı rəftlərin, yəni L-dən aşağıdadır. N-i bura yaza bilmirəm. Niyə? Çünki N-in həmən yuxarısında C və K var idi. Bunu boş-boşuna verməmişdi ki. Bunu əsas gətirərək N deyirəm ki, 100% birinci yerdədir. N-i 1-ə yazan kimi yuxarı rəftdə CK olmalıdır axı. Həmin dəqiqə CK-nı yazıram bura. Deməli, bu şərtimi artıq yerini yetirmiş oldum. H ilə F də bu vəziyyətdə idi, düzdür? H ilə F-i gətirib bura F-i yaza bilmərəm, çünki bura H yazsam 3 dənə olacaq. Bir cəcədə 3 dənə ola bilməzdi axı. F-i yenə bura yaza bilmərəm, çünki 3 dənə olacaq. L-in yanına F yazılmazdı, çünki hüdudlanmışdı. Bircə dənə yer qalır ki, F-i bura yaza bilmərəm, çünki yuxarısında yer yoxdur H-a. Bir dənə F-in yeri buradır. H aşağısında F vəziyyətini yalnız 4 ilə 5-ə yerləşdirməklə alardım. Sonra burada bir cümlə demişdi ki, M markalı yağ nə H nə də M ilə eyni deyil. M markalı yağ burada deyilsə, nə də N-də. Burada da deyilsə, 2-də də olmayacaq, çünki orada dolubdur artıq. 3-də də olmayacaq, çünki orada dolubdur artıq. Yəni hüdudlanmışdı. Bircə dənə 4-cü yer qalır. M-i də yapışdırdım bura. Hərflərindən fikir versək, bircə dənəsi qalır. Yəni buranı da tamamlayaram, buranı da tamamlayaram. Bura artıq dolubdur. Heç nə yaza bilmərəm. Bircə dənə hərfim qaldı ki, o hərf də bizdə hansı hərf idi? P hərfidir. P markalı yağ F markalı yağının bir rəftə deyil demişdi. Zaten görürəm ki, F orada dolubdur. P-nin yeri ya buradır, ya da buradır. Bilmirəm artıq. Bunu isə oxla birləşdirmiş oluram. Bizə soruşur ki, aşağıdakılardan hansılar mütləq səhvdir? K markalı yağ M markalı yağın olduğu rəftdən aşağıdakı rəftlərdən birindədir. Baxıram, K markalı yağ həqiqətən M-lə aşağıdakı rəftlərin birindədir. Burada heç bir problem yoxdur. Birinci düzdür. K markalı yağ L markalı yağın olduğu rəftdən üstdəki rəftlərdən birindədir. Amma baxıram ki, K L-dən aşağı mərtəbələrin birindədir. Bu mütləq səhvdir. İkini götürdüm. F markalı yağ N markalı yağın olduğu rəftdən üstdəki rəftlərdən birindədir. F həqiqətən N-in üstündədir. 4-dədir ta. Həmən üstündə demir ki, üstündədir, bəli, düz bir fikirdir. N markalı yağ birinci rəftədir, bəli, düz fikirdir. Bir də nəhayət, P markalı yağ dördüncü rəftədir. Xeyr, P markalı yağ ya birdədir, ya da beşdədir. Cavabımız oldu, burada da 2-5. Yəni, bu misal başqa formada düşə bilər sizə. Ona görə bütün şərtləri yazdıq belə. P markalı yağ mütləq doğrusunu soruşa bilərdi, ola da bilər, olmaya da bilərdi soruşardı. Bu şərt əsasında istənilən sualı verir, versin, biz rahat-rahat tapa bilərdik. Daha sonra keçdik 10-cu suala. Şifrələr mövzusuna aid bir sualdır. Bu sualı işləyərkən həmişə bir söz deyirəm. Onu yadda saxlayın ki, nə ilə başlaya bilməz, nə ilə bitə bilməzi yoxlayın mütləq şəkildə. Mən deyirəm ki, bu ifadəm, baxıram, M, M, P, P ilə başlayır. Düzdür, P ilə başlaya bilər, M ilə də başlaya bilər. Silə bilmədim variantı. Eyni zamanda nə ilə bitə bilməz, L, L, N yazıb. Baxın, bir dənə variant sildim təəssüf ki, amma əksərən çox variant silmək olur. N ilə bitə bilməz. Çünki bu mənim fiqurum, yəni kodum dairə ilə bitibdir. Amma N-in şifrələndiyi kod 3 bucaqdır. 3 bucaqla bitə bilərmi? Xeyr. Ona görə bu variantı silirəm. Artıq digər variantları silə bilmirsə tez-tez yoxlamaq məcburiyyətindəyik. Amma əksərən 3 variant silinir, 2 variant qalır, 2 variant isə rahat-rahat həll etmək olur. Bu da o qədər çətin deyil. Çünki böyük həcmli və beyin qarışdırıcı bir tip deyil. A bəndini yoxlayıram, M deyir. M nədir? 3 bucaq dairə. Aha, bu olsun M. Sonra N deyir, bir dənə 3 bucaq. Aha. Sonra yenə M deyir, 3 bucaq dairə, bəli M. Sonra Q deyir, dairə, 3 bucaq dairə, bəli Q deyir. Sonra da L deyir, 2 dənə dairə, amma 1 dənə dairə qalmışdı. Deməli, A bəndi səhvdir. Əvvələ gördünüz, əvvəl necə düz gəlir, aldanmayana sonu səhv çıxdı. Sonra B bəndi yoxlayıram, N, M istəyir birinci. M gəlsə, bura M-dir. Sonra N istəyir, 1 dənə N. Sonra yenə də N, yox, P istəyir, P, P alınmır, baxın. 4 dənə ayırdım, amma P-yə oxşar kod yaranmadı. Deməli, B bəndi də səhvdir. Sonra D bəndinə baxsam, M istəyir. M-i ayırdım buradan. Sonra P istəyir. P-yə baxın, alınmayacaq. Çünki 3 bucaqla dairə lazım idi. Elə D variantda silindirsə, rahat-rahat E bəndini seçə bilərsiniz. P-ni istəyir, düzdür birinci.
Buradan P'ni ayırdım. Daha sonra L istəyir. 2 dənə dairə. Buradan ayırdım. Sonra N deyir. N bir dənə üç bucaqdır. Buradan ayırdım N. Sonra da yenə L deyir. 2 dənə dairə. Hər şey qaydasındadır. Cavabımız oldu Y variantı. Gəldik 11-ci suala. Rebuslar mövzusuna aid sualdır. Böyük görsəməyinə baxmayın. Qorxmayın suallardan. Qeyri-aşar operatorlarda öyrəndiyiniz qaydaları bura tətbiq eləməklə rahat rahat rebus mövzusuna aid sualları da həll edə bilərsiniz. İndi buradan fikir verirəm ki 4-dən 8-dən 16 alıb. Açıq-açıq göstərir də. 4-dən 8-dən 16 necə alaram? 4-ü 8-ə vuraram 32, 2-yə bölərəm 16. Və yaxud da ki 7-ni 4-ə vuraram eləyər 28, 2-yə bölərəm 14. Onda 5-i 6-ya vursam 30, 2-yə bölsəm 15. N-in qiyməti oldu 15. Və burada neçəni 9-a vurub 2-yə böləndə 18 eləyir. Yəni 2-yə böləndə 18 eləyən 36-dır da, düzdür? Onda L-in qiyməti 4-dür ki, 4-ü 9-a vurum 36, 2-yə də bölüm 18 eləsin. Deməli, L-in qiyməti də oldu 4. Daha sonra nəyə tapmalıyıq? Hə, bu 12 necə alır misal üçün? 13-dən 7-dən birləşib 12-yə gəldi da. Bunları vurdu, böldüsə nəyəsə. Bunda böyük ehtimal ki, çıxmayla, toplamayla bir şey olacaq. 13-dən toplasam 7-ni 20 eləyəcək. 20-dən 12 ala bilmərəm. Çıxa 8-dən alaram, prosto digərləri alamayacaq. 13-dən 7 çıxsam eləyər 6, 2-yə vursam 12. Digərlərini yoxlayım. 15-dən 12 çıxsam 3, 2-yə vursam 6. Deməli çıxır, sonra da 2-yə vurur. 17-dən 9 çıxsam eləyər 8, 2-yə də vuranda 16. K da oldu 16. Daha sonra bir dənə M qaldı. M hardadır? Hə, 12-dən neçə çıxım? 2-yə vuram 14 eləsin. 7 alınmalıdır. Düzdür? 7 2-yə vuranda 14 eləyir. 12-dən də 5 çıxanda 7 eləyir deyə M-in də qiyməti oldu 5. 16, 4, 5, 15. Cavabımız oldu A variantı. Sistemli baxın. Hər tərəf, yəni 4 dənə hərf soruşur. Ay aman istiqamət dağılsın, o tərəf bu tərəfə getsin. Yox. Hissə-hissə. Gördünüz? Yəni buranın öz hissəsi var idi. Üç bucaqlarla dairələrdən aid bir hissə. O hissələrə baxın. İşinizi yekunlaşdırın, sonra keçin kvadrat hissəsinə. Burada da ayrıca bir kvadratlar hissəsi var idi. Gəldik 12-ci suala. Tərəzlər mövzusuna aid bir sualdır. Qəbul sualıdır. Buradakıların əksəriyyəti qəbul sualıdır. Heç kimə deməyin. Deməli, buradakıların cəmi neçədir? 17-ni verirdi, düzdür. 17 verirsə, o buradadır da. Bura rahat-rahat neçə yaza bilərəm? 17 yaza bilərəm. Hər yerə 17 yazıram. Çünki bir düz xətt üzərindəsə 17-dir. Baxın, elə bunlardan eyni düz xətt üzərində deyə bu tərəfdəkilər də 17-dir. Zaten yazmalı olacağım. İndidən yazım. Bundan sonra bir hissə lazımdır bizə. O hissə tutmaq lazımdır. Mütləq şəkildə buradır. Çünki iki dənə figurun cəmi, baxın, hər bir simvol fərqli rəqəm olarsa, rəqəmlərsə 1-dən 9-a qədərdir təbii ki, 2 dənə rəqəmin cəmi 17 eləməyi vəziyyəti yalnız 9 və 8-dir. Yəni 9-dən 8-in cəmi 17 elər. Başqa heç bir rəqəmin cəmi 17 eləmir. Rəqəm deyirəm. 9-dən 8. Amma iş qalır ki, burada 9-u ürəyə verim, yoxsa ulduza verim. Bəs bunu nəyə verir? Boş-boşuna verməyib ki. 9-9 versəm 18 eləyir. Belə bu 17-ni aşdı. Mümkündür mü? Xeyr. Deməli, ürəklər neçədir? 8-dir. X neçədir? 1-dir. Ürəklərə nə edirəm? 8 yazıram. Qələmimizi biraz ölçüsünü balazalaşdıraq. Deməli, 8 yazdım bura. Onda burada neçə olur? 9 olmuş olur. Hər yerə 8, 8, 1 yaza bilərik. 8, 8, 1 yaza bilərik. X 1 oldu, düzdür. X 1 oldusa, bu qara hissəyə 16, 4 qalır. Yəni, 17-dən 1 çıxdım 16, 4-ə də böldüm 4, 4, 4 üçdür. Bura 9-dursa, dairələr zaten 4, 4 eləmişdi 8. Bura 4, bura 4 yazdım. Daha sonra hansı istiqamətə gedə bilərəm? Həh, ürək burada verilibdir, 8. 17-dən 8 çıxdım, elə də 9. Bura 3, 3, 3 olmalı ki, 9, 8, 17 eləsin. Buralar 3, 3, 3, 8 elədi. Dairələr 3, 3 oldusa, 17-dən 3 çıxdım, elə də 14. 2-ə də böldüm, 7. Onda kvadratlar da 7 olmuş oldu. Kvadratlar da 7. Kvadratlar 7 olan kimi 4, 7, 11. 3 bucaqlara 6 qaldı. 3 bucaqlara 6 olsun ki, cəmi 17 eləyə bilsin. Bura 6, 6, 6, 6-dırsa, 6, 6, 12, 5 lazımdır ki 17 eləsin. Ulduz da 5 olmuş oldu. Ulduza da 5, 5, 5 verəndə bu dairələrə neçə qalır? 2 qalmış olur. Bizdən soruşurdu 6 dairə. 6 dairə neçə idi? 2. 6 təpə 2 elədi 12. Üstə gələk. Kvadrat bizdə 7 idi. Yazdım 7. Çıxılsın. Ulduz da 5 idi. 3 vurulsun. 5, 15. Bərabərdir. 19 çıxaq. B, 15 eləyir neçə? 4. Cavabımız oldu Y variantı. Deməli, görürsünüz, zaten birinci həmləni eləyəndən sonra o qədər də çətin bir şey qalmır. Rahat-rahat həll olunur. Amma əsas məsələ də o məntiqi həmləni eləyə bilmək bacarığınızdır.
Bu da oldu 13. sualımız. Gəldik 13. suala. Rebuslar mövzusuna ait bir sualdır. 14-25 yoxsa belə qarışıq rəqəmlərdir. Buradakılar cəmləri bunun cəminə bərabər ola bilərdi. Və ya da ki, rəqəmlərinin cəmi odakı rəqəmlərin cəminə bərabər ola bilərdi. Çıxanda bunlar bir-birinə bərabər olardı. Bu vəziyyətləri yadda saxlayırsınız. Amma bu misalda 14 ilə 20-yə əlaqə var. 13 ilə 19-a əlaqə var. Aynı anda 20-yə əlaqə var. 14-dən 20-yə 6 artdı. 13-dən 19-a 6 artdı. Burada da 14 olmalıdır ki, 14-dən 20-yə 6 artsın. A-nın qiyməti oldu 14. Görürsünüz, misalın həlli sadə çıxır, amma onu görmək lazımdır. 25-dən 45-ə 20 artdı. 20 artdı. İndi 20 artandan da 55 olacaq. Biri 6 artırdı, bir də 20 artırdı. Cəmləsəm 69C variantı. Bayaq dediyim sualda yadda saxlayırsınız. Atanın yaşı 3 oğlunun yaşları cəmindən 5 vahid çoxdur. 10 il sonra, deməli atanın yaşı, yazıram bura, atanın yaşı bərabərdir. 3 oğlunun yaşları cəmindən 5 vahid çox. Atanın yaşı 5 vahid çoxdursa, oğlunun yaşların üstünə 5 gələrəm ki, onların yaşları bir-birinə bərabər olsun. Birinci oğul X, üstə gələk Y, üstə gələk Z, üstə gələk 5 olsun. Bundan sonra deyək ki, 10 il sonra ata böyük oğlundan, 10 il sonra atanın yaşı üstündə 10 gəlir. Böyük oğulda x götürürük, x-in də üzərinə 10 gəlir. Böyük oğlan 2 dəfə böyük olacaq. Əgər ata oğlan 2 dəfə böyükdürsə, onda mən kiçik tərəfi neynirdim həmişə? 2-yə vururdum ki, bunlar bir-birinə bərabər olsun. Bir misalım var, həmişə deyirəm, 8-4. Bunlar bir-birinə bərabərləşdirmək üçün neynirəm? Aşağı qiyməti vururam ki, bunlar gəlsin bir-birinə bərabərləşsin. Düzdür, indi də aşağı yaş oğlun yaşıdır, 2-yə vurdum onu. Daha sonra deyir ki, 20 il sonra ortancı oğlundan 2 dəfə. 20 il sonra deyirsə, A üstə gələk 20, bərabərdir. Ortancıl oğlu Y-dir. Y üstə gələk 20. 2 dəfə böyük olacaq deyirsə, yenə ortancıl oğlunu 2-yə vururam ki, bundan yaşları bərabər olmuş olsun. 30 il sonra isə oğlundan A üstə gələk 30. Bir də ki, bəzən tələbələr A üstə gələk 10, A üstə gələk 20 deyəndə durub burada A üstə gələk 30 yazır. Bunu artıq A üstə gələk 50 yazır. Xeyr, bu ümumi olaraq ayrı-ayrı hissələrdir. Kiçik oğlundan 30 yaş böyük olmuş olacaq. Burada yazıram X plus 30. Olsa 2 dəfə böyük olacaq. Yenə 2 dəfə ata böyük deyə oğlun yaşını 2-yə vururam. Bunlar bir-birinə bərabər olsun. Bundan sonra alt-alta toplayacağım bunları. Bunları alt-alta toplayanda elir nə? 3A üstə gələk 10, 20, 30, 60 bərabərdir. 2X üstə gələk 20, üstə gələk 2Y üstə gələk 40, 2Z üstə gələk 30. Mən 2-ni elə birbaşa mötərizə içərisində yazıram. 2-ni mötərizə xaricdən çıxardıram. Yəni X plus Y plus Z-i bir də təzdənən 2-ni mötərizə xaricdən çıxardıb yazmıram da. Ümid edirəm ki, başa düşdünüz bu hissəni. Zaten 2X, 2Y, 2Z alınır da bir-birinə vuranda. 2-ni də mötərizə xaricdən çıxartdım. 2X plus Y plus Z yazdım. Üstə gələk 2-yi 10-a vuranda 20, 2-yi 20-yə vuranda 40. Sonra 2-yə 30-a vuranda 60. 20, 40, 60-ın cəmi isə 120 eləyir. Üstə gələk 120. Buradan x, y, z-in qiymətini tapa bilərəmmi? X plus y plus z bərabər nəyə? A çıxaq 5-ə. Gətirmişsiniz onun yerinə A çıxaq 5 qiymətini qoyursunuz. Onda olur nə? 3A üstə gələk 60 bərabərdir 2. A çıxılsın 5 üstə gələk 120-yə. Onda olur nə? 3A üstə gələk 60 bərabərdir 2A çıxılsın. 10 üstə gələk 120. Hamısını yazaram ki, rahat başa düşəsiniz. 3A-dan 2A çıxsam, bura qar A bərabərdir. Mənfi 10-dan 120 toplayanda 110, 60-ı da çıxanda 50 eləmiş olur. Deməli, atanın yaşı neçədir? 50-dir. Biz amma atanın yaşını soruşmuruq. Ortancıl oğlun yaşını soruşmuruq. 50-dirsə, ortancıl isə buraydı da 50 qoydum. 50-nin üstündə 20 gələndə 70 elədi. 70 nəyə bərabərdir? 2 vurulsun 35-ə. Düzdür. Buranın 35 olması üçün Y-in qiyməti neçə olmalıdır? 15 olmalıdır. Deməli, ortancıl oğlun yaşı neçədir? 15-dir. 15 ilə 20, 35. 2, 35-ə vuranda 70 elə burada 70 idi. Bizdən də soruşur ki, ortancıl oğlun neçə yaşı var? Bərabərdir 15. Böyük oğulda sorsaydı tapardım, kiçik oğulda sorsaydı tapardım, düzdür gözümün qabağındadır. Bu misalı yaxşı-yaxşı yadda saxlayın. Keçək növbəti hissəyə. Təqvim məsələsinə aid bir misaldır, məsələdir deyə də bilmədim. Deməli, 18 sentyabr 2017-ci il bazar günüdürsə, həmin ilin iyun ayının 15-i neçənci gündür? Sentyabr, həmin il deyirsə, sentyabrdan qabağa getsəm iyuna çataram. Xeyr, sentyabrdan geri getsəm iyuna gələrəm, düzdür. Ona görə, deməli, burada qaydam geri getməkdir. Sentyabr, geri gedirəm. Sentyabrdan əvvəldə avqust ayı var, avqustdan əvvəldə iyul ayı var, iyuldan əvvəl iyun ayı var. Biz deyirdik ki, burada nəyi bilmək lazımdır? Ayları, ümid edirəm ki, bilirik və aylarda olan günləri 31 gündən də 30 gündən ibarətdir. Bunları yadda saxlamaq lazımdır. İndi geri getmənin qaydası ayrı cürdür, irəli getmənin qaydası da ayrı cürdür.
Konkret qayda var. Bunu yadda saxsız rahat-rahat bütün təqvim məsələlərini göz yumlu həll edərsiniz. Hətta belə deyim. 18 sentyabr deyirdi, düzdür? 18 sentyabrdırsa, fikir verin. Mən sentyabrdan geri gedirəm. Bir də ki yoxlayın. İyun, iyul, avqust, sentyabr. Bəli, hər şey qaydasındadır. Sentyabrda mən geri gedirəm, düzdür? Yəni avqustana. Mən irəli getsəm, düşünün də, artıq gəlibsiz, yaşayırsınız, sentyabrın 18-indəsiniz. İrəli getmək istəyirsiniz. Misal üçün sentyabr, oktyabr. Oktyabr ayına getmək istəyirsiniz. Oktyabr ayına getmək üçün artıq 18 gün sentyabrdan yaşayıbsınız. Nə qədər də yaşamalısınız ki, gəlib oktyabra çatasınız? 12 gün yaşamalısınız ki, gəlib oktyabr ayına çatasınız. Amma burada mən sentyabrdan oktyabra getmirəm axı. Mən sentyabrdan geri gedirəm, avqusta gedirəm. Sentyabrdan geri gedirəmsə, həmin o yaşadığım günləri geri getməliyəm. Sentyabrdan neçə gün yaşamışdım? 18 gün. Ona görə bura yazıram 18. Yəni irəli gedəndə tamamlamaq lazımdır üzərini 30-a. Çünki sentyabr 30 gündən ibarətdir. Yox, mən sentyabrdan geri gedirəmsə, o yaşadığım günləri geri getməliyəm ki, gəlim avqust ayına çata bilim. Düzdür? Avqust zaten 31 gündən ibarətdir. Özünü yazırıq. İyulda 31 gündən deyib özünü yazırıq. Yəni ortadakı aylar nədirsə onu yazılır. Bir yuxarıdakı, bir də ən aşağıdakı aylarda biraz fərq yaranır. Neçə yazılmalıdır. Bizdən soruşur nəyi? İyun ayının 15-ini. İndi təsadüfən tən ortasını soruşdu. Ona görə bura 15 yazıldı. Amma elə düşünməyin ki, buradakı 15-dir. Tutaq ki, özümdən bunu, bu misalı hələ ki, yaddan çıxardaq. 12-si soruşsaydı. İyun ayının 12-si soruşsaydı, mən bura 12 yazmayacaqdım gənclər. 12 yazsam səhv olardı. Düşünün də, iyul ayını gəldiniz, ta birinə çatdınız, 31 gün geri getdiniz də. İndi iyun ayının 30-undan geri getməlisiniz. Düzdür, 12-sinə çatmaq üçün neçə gün getməlisiniz? 12 gün getməlisiniz? Yox, geri gedirsiniz axı. Geri gedəndə 18 gün geri getməlisiniz ki, gəlib iyun ayının 12-sini tapasınız. Yenə deyirəm, geri getməyin qaydası başqadır, irəli getməyin qaydası başqadır. Ayın 12-sini soruşsaydı bizdən, mən buraya yazacaqdım 18. Niyə 18 yazacağım? Çünki iyulun, lının birindən iyunun 12-sinə qayıtmaq istəyirəmsə, 18 gün geri gəlməliyəm ki, iyun ayının 12-sinə çatım. Aydındır, amma 12 yazsam səhv olardı. İndi burada 15-dir, yəni buradakı 15 deyil. Buradakı 15 deyil. Çünki iyun ayı 30 gündən ibarətdir. Mən 15-nə çatmaq üçün 15 gün geri getməliyəm. Bax, bu 15-dir. Buradakı 15 deyil. Yazdıq bunu, bundan da işimiz bitdi. Hələ ki, birinci mərhələdə. Sonra nə etmək lazımdır? Bunları toplamaq lazımdır. Toplayıram. 8, 1, 1, 10. Üstünə də 5 yaddım, yaddı 15. 15, 1 yadda. 4, 7, 8, 1 də yadda 9. Bunların cəmi neçə elədi? 95 eləmiş oldu. Yazıram buradan 95 bölünsün 7-yə. 7 nədir? Bir həftədə olan günlərin sayıdır. 95-i 7-yə böləndə 1 dəfə çıx 7, 25. 3 dəfə 7, çıx 21, 4 qalmış oldu. Düzdür. 13, 70, 21, 91, qalıqdır 4. Bizə burada lazım olan nədir? Qalıqdır. Bizə nə deyirdi? Deyirdi ki, sentyabr ayının 18-i bazar günüdür. Düzdür. Bazar günüdürsə, qalıqda 4-dürsə, əgər mən irəli getsəydim, üzərinə gələcəkdim. Amma indi geri getmişəm deyə, bazardan 4 gün çıxmalıyam. Bazar, şənbə, cümə, belə başa düşmüşsünüzsə belə deyə bilərsiniz. 7-dən sonra, 7-ci gündən sonra aşağıda 6-cı gün, 5-ci gün, yazıram bura, 6-cı gün, 5-ci gün, 4-cü gün, 3-cü gün. Deməli, mən bazar günündən 3 gün geri getsəm, hansı gün olmuş olacaq? 3-cü gün. Açıq sual olsa 3 yazacaqsınız. Variantlar olanda çərşənbə verir. Bu formada verir, çərşənbə. Deməli, sentyabr 18-i bazar günü isə iyun ayının 15-i də neçənci günə düşmüş olur? Çərşənbə gününə düşmüş olur. 4 gün geri getdə bazardan 6, 5, 4 və 3. 3-cü gündə çərşənbə günüdür. Verilən sözlər arasında əlaqə ox, mərmi. Bu köhnə variant, indi yeni müasir forması mərmidir. Qramofon da yeni versiyası magnetofondur. Qramofon çəkməyə çalışsam çəkə bilməyəcəm təbii ki. Hansısa bir musiqi alətinə doxşuyur. Belə deyək də valı var, fırlanır. Üstünə diski qoyursan, diskin üzərinə cızma vasitəsilə səslər çıxardır. Gəldik 17-ci suala. Rebuslar mövzusuna aid bir sualdır. Rebusda görürsünüz, fiqurlar, fərqli fiqurlar varsa, deməli mütləq onun tərəflərindən istifadə eləyir. Tərəflərindən istifadə eləyirsə, mən baxıram nəyə? 2 nəyin içərisindədir? 1, 2, 3, 4, 5-in içərisində. Düzdür, 2 dəfə 5-in 10 eləyir. 1, 2, 3, 3 dəfə 3-ün də 9 eləyir. 10-dan 9 çıxsam 1. Yoxlayım, görüm. 1, 2, 3, 4, 5 dəfə 4-ün 20 eləyir. 1, 2, 3, 4, 4 dəfə 3-ün də 12, 20-dən 12 çıxsam 8 eləyir. 1, 2, 3, 4, 5, 6, 7. 7 dəfə 6-ın elədir 42.
Qışda neçə çıxsam 12 eləyər? 30 çıxsam. Burada 30 olmalıdır. İndi hansıdır ki tərəfimi vuranda 30 eləsin? 11 hesabında 33 eləyir. Bu 4-ün hesabında 30 eləməz. 5-i 1, 2, 3, 4, 20 elədi. Elə B bəndədir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 13 vuranda neçə yer? 30 eləyir. Elə cavabımız nədir? B bəndidir. 17 nəfər istisna olmaqla hamı imtihanda 400-dən çox bal toplayıb. Nəticəsi 400 bal olanların sayı 6-dırsa, aşağıdakılardan hansılar dəqiq məlumdur. Deməli, 400 baldan aşağı toplayanlar var, 400 bal yığanlar var, bir də 400 baldan yuxarı yığanlar var. Düzdür? Bu şərti başa düşməyə çalışın ki, 417 nəfər istisna olmaqla hamı imtihanda 400-dən çox bal toplayıb. 400 baldan çox bal toplayıbsa, o 17 nəfər o demək deyil ki, hamısı 400-dən aşağıdır. Hamısı 400-dən çox bal toplayıbsa, deməli 17 nəfərin içərisində həm 400 balı toplayanlar var, həm 400 baldan aşağı toplayanlar var. Desən ki, 400-400-dən böyükdür, deyəcəksiniz yox. Onda bunu da nəzərə almaq lazımdır da ki, 400 bal da elə bu hissəyə aid eləmiş olur. Lap bunu bilməsəydik belə, sonraki verilən şərtdə özü deyirdi. Baxın, 400 bal olanların sayı 6-dırsa. Yəni burada çaşbaş qalmayın ki, bu necə olur? 400 bal olanların sayı 6 oldu və demirdi 17 nəfər sistemlə hamı 400-dən çox bal toplayıb. 400-dən çox deyil axı. Yəni 400 nəfər 400 bal toplayanlar 6 nəfərdirsə, ümumi olaraq nə deyirdi? 17 nəfər istisna olmaqla hamı imtahanda 400-dən çox bal toplayıb. Düzdür? Onda 400-dən aşağı bal toplayanların sayını tapa bilirəm 17-dən 6 çıxmaqla. Deməli 11 nəfər 400-dən aşağı bal toplayıb, 6 nəfər 400 bal toplayıb, 400-dən yuxarı bal toplayanlar haqqında isə heç bir məlumatım yoxdur. Bitdi, indi şərtlərə baxıram. Hansılar dəqiq məlumdur deyir. İmtahan verənlərin ümumi sayı. Mən 400 baldan yuxarı olanların sayını bilmədiyim üçün ümumi imtahan verənlərin sayını tapa bilməyəcəm. 400 baldan aşağı nəticə göstərənlərin sayının 400 baldan yüksək nəticə göstərənlərin sayından çox olmasını. Yenə deyirəm, 400 baldan yuxarı olanları tapa bilməmişəm deyə buna 1 versəm deyəcəm ki, hə, 11 birdən çoxdur. Amma buna 17 versəm deyəcəm ki, 11 17-dən azdır. Yenə 400 baldan çox yığanları bilmədiyimə görə bu şərti də dəqiq şəkildə deyə bilmərəm. Düzdür yoxsa yox. Ola da bilər, olmaya da bilər. 400-dən az bal toplayanların sayı. Bəli, tapmışam. 400-dən az bal toplayanların sayı neçədir? 11 nəfərdir. Bu dəqiq bilinir. İmtahan suallarının asan olması. Bu, ümumiyyətlə bu şərtlərə heç bir uyğunluğu yoxdur. Rahat-rahat hiss edirsiniz. Və imtahanda yüksək nəticə göstərənlərin sayını deyir. İmtahanda yüksək nəticə göstərənlərin sayı nədən asılıdır? 400-dən yuxarı bal toplayanları soruşur, düzdür. Yüksək nəticə göstərmək 400-dən yuxarı bal nəzərdə tutulur yəqin ki. Və o da belə bir şərt yoxdur. Yəni 400-dən yuxarı bal toplayanların sayını bilmirəm. Cavabımız oldu yalnız 3, yəni B variantı. Şərtlərə burada bu misalda nə yada saxlamalı olduq? 400-dən çox bal toplayıb deyirsə 400 və 400-dən aşağı bu dediyi hissə 17 nəfərə aid olunmuş olur. 19-cu sual saha perimetr sualıdır. Rəngləmişsən sahəsini tapın deyir. Rəngləmişsən sahəsini tapmaqdansa belə bir həmlə eləyin. Ümumi sahədən ağ hissələrin sahəsini çıxın. Çünki rəngli hissələrin sahəsini tapmaq biraz daha çox vaxt alır. Nəinki ağ hissələri tapmaq. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. 6, 6 vuranda neçə eləyir? 36 eləyir. Ümumi sahə 36-dan çıxacağım ağ hissələrin sahəsini. Ağ hissələrə fikir versəz bir-birinə çox oxşardır da. Birin birədir. Düzdür, birin birə düz bucaq üç bucağı necə tapırdıq? Bir dəfə bir. 1, 2-yə də böldün 0.10-da. Deməli, bir dənəsinin sahəsi 0.10-da 5-dir. Damısına 0.10-da 5 yazmıram, bir dənə işarə qoyacağım. Budur, bu da. Ha, bax, bu işarə qoyduqlarımın hamısı 0.10-da 5-dir. 0.10-da 5-dir. Çünki 1-in 1-ə olanlar da 0.10-da 5-dir. Düzdür, başqa hissələrdə qalmadı ki. Xeyr. İndi burada 0.10-da 5-ləri sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 16 dəfə 0.10-da 5-in də neçə eləyir? Yar, 8 eləyir. Bunu tapdıq. Bir də bu hissələr qalmışdı da. 2-nin 1-ə. 2-ni 1-ə vursam, 2, 2-yə də bölsəm 1. Deməli, bu 3 bucaqların sayısı da 1-dir. Bu da 1-dir. Bu da 1-dir. Bu da 1-dir. 4 dənə 3 bucaq var idi orada. 4 dənə 3 bucaq hərəsi 1-dirsə, 4 də burdan gəldi. Cəm neçə elədi? 12 eləmiş oldu. Bitdi. Ağ hissənin sahəsini tapmış olduq. 12. 36-dan da 12 çıxan neçə eləyir? 24. Deməli, rəngli hissələrin sahəsi 24. Yenə sizə də rəngli hissələri tapmaq rahatdırsə, rəngli hissələri də tapa bilərsiniz. Düz bucaqlı üç bucaq qaydasından istifadə etməklə. Bir də kvadratdan təbii ki. 19-dan sonra gəldik 20-ci suala. Əkildikdən sonra A və B bitkilərin böyüməsi qrafik verilmişdir. 5 ay sonra bu iki bitkinin ümumi hündürlüyün cəmini soruşur. Yenə bir açıq sual.
Birinci bitkiyə baxıram, yəni A bitkisinə. A bitkisi əkilərkən, artıq bunu yadımdan çıxmasın deyə, həmin dəqiqə əkilərkən boyuna qədər də onu yazın. Əkilərkən A bitkisi 10 cm-dir. Üstə gələr. İndi bir ay ərzində nə qədər olduğunu tapmaq lazımdır. Görürəm ki, 10 cm olan bitki, yəni bu birdə fikir verməyin, çünki oradan dəqiq keçməyibdir. Tam bu nöqtədən daha dəqiq keçibdir. Yəni bu nöqtədən keçməsi mütləq şərtdir. Amma fikir versiniz, o nöqtədən keçməyibdir. Deməli, 2 aya 10 cm-dən 50 cm-ə qalxdı. Ondan 50-yə qalxmaq üçün neçə cm gedib? 40 cm gedib. Düzdür? 2 aya deməli 40 cm böyümüş oldu. Bir də deyirəm, ondan 50-yə qalxdı. Neçə ay müddətində? 2 ay müddətində. Onda 2 aya 40 cm boy atırsa, 1 aya nə qədər boy atar? 20 cm boy atar. Bu A bitkisi oldu. Bunu rahat tapdım. Bəs B bitkisi əkilərkən 20 cm idi. Üstə gələk. B bitkisinə fikir versəm, o da onunla, daha doğrusu 20-dən neçə qalxıb? 30-a qalxıb. Düzdür. 20-dən 30-a qalxmaq üçün neçə ay istifadə edir? 1 ay. 1 aydan keçib. Düzdür. Baxın, bu artıq B bitkisi oradan keçibdir. B bitkisinin nöqtəsi oradır. B bitkisi baxıram ki, 1 aya nə qədər böyükdür? 10 cm böyük. Yoxsa oradan keçmə deyil. Yox, oradan deyəsən keçmir. Tam dəqiq nöqtədən keçmir deyə. Burada sürüşmələr də baş verir təbii ki. B nöqtəsinə fikir versəz, qəbul eləyək buradan keçməyini. Bir aya, burada çünki B bitkisinin açıq aydın görsən ki, bu nöqtədən keçməyibdir. B bitkisi isə o 20-dən 30-a qalxdı. Yəni 10 cm qalxdı. Neçə ay müddətində? Bir ay müddətində. Bir ay müddətində 10 cm qalxmış oldu. Bunu da tapmış oldu. Yəni bizə lazım idi nə? Bir ayını tapmaq. Bizə soruşur ki, 5 ay sonra. 5 ay sonra 1 aya 20 cm isə 5 aya 20 vurak 5. Bərabərdir 100 cm olar. Düzdür, yazıram bura 100 cm. B bitkisi isə 1 aya 10 idisə vururam 5-ə eləyir 50 cm. Bu da 50 cm. Cavab 150-dir mi? Xeyr. Dedik ki, əkildikləri boyu da yaddan çıxartmaq olmaz. 10 cm buradan, 20 cm də buradan. 30 da ikisinin əkildiyi zaman olan boyları idi. Cəmləri neçə elədi? 180. Deməli, 5 ay sonra bu bitkilərin ümumi boyu, hündürlüyü 180 cm-dir. Bəli, cm olmuş olacaq. 21-ci suala gəldik. Qanun uyğunluğu müəyyən edin deyir. Rebuslar mövzusuna, qeyri şərhətlər mövzusuna aid bir sualdır. Bu ikinci isə məncə daha göstərir onu necə elədiyini. 21-13-274 alıbdır, düzdür. Belə ədədlər görəndə böyük ihtimal ki, vurmadan ala bilərsiniz. Və də ki, bu ədədi bölməklə ala bilərsiniz. 21-i 13-ə vurmağı yoxlayın. 15-i 12-ə vurmağı yoxlayın. Görəcəksiniz ki, 21-i 13-ə vuranda 273 eləyir. 1 qalır 274 olması üçün. 15-i 12-ə vuranda 180 eləyir. 181 olması üçün 1 lazımdır. Onu da müəyyənləşdirmiş olacaqsınız. Düzdür. Onda nə deyirəm qayda olaraq? Yəni, sual olaraq buradadır deyə. Deyirəm ki, 274-dən 1 çıxıb 21-ə bölərəm. 181-dən 1 çıxıb 15-ə bölərəm. 265-dən 1 çıxıb 8-ə bölərəm. İndi 204-dən də 1 çıxıb bura bölsəm 29 alacağım. 203-dür, düzdür. 203-ü neçəyə bölsəm 29 alınır ilə 29-a bölüb taparam da. 203-ü 29-a böləndə neçə edir? 3-dən qutarmağına görə 7 dəfə. 7 dəfə 9, 63, 6, hətta 14, 20. Bəli, 0-dan doğrusu. 7 dəfə. Deməli, bu sual işəsinin yerinə 7 qoysam, 203-ü 7-yə böləndə 29 alacağım. Cavabımız odur nə? D variantı. 22-ci sual, mühakimə sualı. 1970-90-cı illər ərzində yer kürəsində 200 milyon hektar meşəort itirilmişdi. Səhralıqların sayısı təxminən 120 milyon hektar artmış, 180 milyon ton əkinə yararlı torpaq qatı məhv edilmişdir. Bununla yanaşı dünya əhalisinin sayı bu müddət ərzində 1.6 milyard nəfər artmışdır. Demoqrafların hesablamalarına görə 2030-cu ildə bu göstərici 10 milyarda çatacaqdır. Bu tendensiya aşağıdakı nəticələrdən hansına səbəb ola bilməz? Fikir versəz, burada 4-5 dənə variant verilib. O 5 dənə variantı burada bəzi misallarımızda, mühakimə misallarında üst-üstə düşə bilir eyni ilə bir-bir, birə-bir. Amma bəzən də o cümlədən özümüz çıxartmalıq o mənanı. Deməli, variantlara baxacaq. Yəni, özümüz çıxartmalıq oradan. Dünya əhalisinin qida təminatı probleminin özünü daha qabarışıq da büruzə verməsinə. Burada qida təminatına bağlı bir şey yazmamışdı deyə elə götürüm A bəndin yazım. Xeyr, biz düşünməliyik ki, əgər 180 milyard ton əkinə yararlı torpaq qatı məhv olursa, sonra 1,6 milyard nəfər artıbsa, 2030-cu ildə 10 milyarda çatacaqsa, deməli, normal olaraq dünya əhalisində qida təminatı problemi yaşanacaq da, 180 milyard ton əkinə yararlı torpağın məhv olması görə nə deməkdir? Ona görə A bəndini mən yarada bilirəm, bu nəticə çıxarda bilirəm, buna səbəb ola bilər.
Atmosferdə qazların normal nisbətin pozulmasına. Elə bir cümlə yox idi. Amma bunu cavabında götürməyəcəm. Çünki 200 milyon hektar meşə örtüyü itirilib. Səhralıqların sahəsi təxminən 120 milyon hektar artıb. Yəni düşünün, ağaclar, bitkilər məhv olubdur. Misal bəhəm olsa, oksigen qazının azalması baş verəcək və atmosferdə qazların normal nisbəti pozulacaq. Bu normaldır, çünki 200 milyon hektar elə belə ölçü deyil. Ona görə B bəndi də buna səbəb ola bilər. Elə Y bəndi də gözüm dəydi. Atmosferin qoruyucu qatı ozonun nazikləşməsinə, oksigen azaldıqca ozon qatı da nazikləşir. Deməli buna da səbəb olur. Eyni şeydir. Eyni fikirdir. Bioloji növ müxtəlifliyinin artmasına, bu qalsın. D bəndi münaqişələrin, müharibələrin artmasına. Bu C və D variant arasında qalanda, indi C bəndinin izahını verəndə daha dəqiq görəcəksiniz ki, həqiqətən C bəndi də variantımız. Münaqişə və müharibənin artması. Düşünün, 10 milyard nəfər var. Torpaq sahəsi azalır, meşələr qırılır. İndi meşələrin qırılmasını bura aid etməyək. 180 milyard ton əksinə yararlı torpaq məhv olunur və qida üstündə normal olaraq nə getməlidir? Dava getməlidir, münaqişə, müharibə getməlidir. Və yaxud da ki, əksinə yararlı torpaqlar üstündə müharibə və münaqişənin olması qaçınılmazdır. Buna səbəb ola bilər. Amma C bəndi olmur. C bəndi niyə olmur? Yazıb ki, bioloji növ müxtəlifliyinin artmasına. Bioloji növ müxtəlifliyi nədir? İnsan da deyə bilərik ora, meşədə yaşayan heyvanları da deyə bilərik, bioloji növ müxtəlifliyinin artmasını. Düşünün də, burada zaten 10 milyarda çatacaqdır, artır. Bioloji növ müxtəlifliyi isə necə olacaq? Deməli, 200 milyon hektar meşə örtüyü itirilir. 200 milyon hektar meşə örtüyü itirilirsə, normal olaraq oradakı bitkilərin sayı da, necə deyim, oradakı canlıların sayı, bitkilər zaten azalır, canlıların sayı da qəti şəkildə, sürətli şəkildə aşağı düşəcək. Bioloji növlərin artmasına səbəb olmur. Yəni 200 milyon hektar meşə örtüyü itirilməsi necə olar ki, bioloji növ müxtəlifliyinin artmasına səbəb olar? Əksinə, azalmasına səbəb olar. Yəni burada bioloji növ müxtəlifliyinin azalmasına yazsaydı, mən rahat-rahat nə edərdim, qəbul eləyərdim o məsələni. Cavabımız cəbəndə oldu. 23-cü suala gəldik. 4 yerə qatlanmış kağızda uyğun olan cavabları istəyir. Bir dəfə sola, bir dəfə də yuxarıdan aşağı qaytdır. Bir dəfə bunu yoxlasam, birincidə problem yoxdur soldan sağa. İkinciyi yoxlasam, ikincidə də problem yoxdur soldan sağa. Elə üçdə də yoxdur, amma dördüncüdə problem var. Bura qaradırsa, bura üstünə düşəndə necə ağ ola bilər ki? Dördü seçdim, yox uyğun olan deyir. Attım. Beşincidə isə heç bir problem yoxdur soldan sağa. Yuxarıdan aşağıya eləyəndə isə, yuxarıdan aşağıya burada oxlar varsa, burada da eynisi olmalıdır. Biri götürə bilmərəm. İkinci şəkildə oxşuyur, amma diqqətli olun. Burada rompdur, burada düz bucaqlıdır. Üstə düşə bilər onlar. Simetrik olmalıdır axı. Rompla bunun yeri dəyişməli idi. İki də ola bilməz. Üçüncü şəkilə baxıram. Yuxarıdan aşağıya fırlasam, oxun istiqaməti aşağı baxacaq. Dairələr üstə düşəcək. Bəli, üçü seçirəm. Beşi də eyni zamanda oxlar qabaq-qabağa baxır, güzgə baxır. Hər şey qaydasındadır. Düz-düz. Xətti biraz səhv çəkmişdim. Aha, belə. Hər şey qaydasındadır. Deməli, 3-lə 5 variantlar da varmı? A bəndində uyğun olan cavabdır. Gəldik 24-cü suala. Aşağıdakı şərtləri ödəyən 2 tam ədədin cəmini tapın deyir. 2 dənə tam ədəd var, onların cəmini tapmaq lazımdır. Ədədlərin hər ikisi 1-dən böyük, 60-dan kiçikdir. Çox ümumi bir cümlədir. Ədədlərdən hər ikisi 3-ə qalıqsız bölünür. Aha, biraz xüsusiləşdirdi. Ədədlərin hər ikisi tək ədəddir. Və 4-cü cümlədən mən nəyi mənəşdirəcəm? Fikir verin. Hər 2 ədədin rəqəmlərinin cəmi 4-dən böyük, 8-dən kiçikdir. Hər 2 ədədin rəqəmləri cəmi deyirsə, rəqəmləri cəmi. Deməli bu 2 rəqəmli ədəddir. Mən 10-dan 60 aralığında olan ədədlərə baxacağam artıq. 1-dən böyük yox. Hər 2 ədədin rəqəmlərinin hasili isə 8-dən kiçik, 4-dən böyükdür. Ondan sonra 2 rəqəmi 11 düşünərəm. Düzdür, tək ədəddir də, amma 3-ə bölünmür axı. 12 düşünərəm. 3-ə bölünür, amma tək ədəd deyil axı. Bu şərtlərə görə neçə dənə var çıxacaq. 13 deyə bilmərəm, çünki 3-ə bölünməyəcək. 14 deyə bilmərəm, çünki 3-ə bölünməyəcək. Həm də tək ədəd deyil. Ondan sonra bu şərti ödəyən yeganə rəqəm 15 gəlir. 15. 15 1-dən böyük 60-dan kiçikdir. 3-ə qalıqsız bölünür. Ədədlərin hər ikisi tək ədəddir. Baxın, ədədlərin hər ikisi, ümumiyyətlə. Ədədlərin hər ikisi 15 tək ədəddir. Hər iki ədədin rəqəmləri cəmi 1-dən 5-in cəmi 6-dır. 4-dən böyükdür, 8-dən kiçikdir. Hasili 8-dən kiçik, 4-dən böyükdür. Hasili 1 dəfə 5, 8-dən kiçikdir, 4-dən böyük. Bəli, 1 dəfə 5, 5, 4-dən böyükdür. Deməli, 15 bu şərtlərin hamısını ödədi. Bir də məntiqlə düşünüb 16-nı, 17-ni, 18-ni, 19-u yoxlamağa dəyməz.
Çünki 3-ə qalxız bölünmə şərti var. Tək ədədlərin tək olması var. Bir də ki, böyüyə getdikcə artıq 4-dən böyük 8-dən kiçik bu hasil məsələsi var ha. Hasil məsələsi alınmaz. Biz olsun 21 deyək də. 21 3-ə bölünür, tək ədəddir, 1-dən 60-a qədərdir. Amma hər kədər rəqəmlərin cəmi 4-dən böyük deyil axı. 2 ilə 1-in cəmi 3 elir, 4-dən böyük olmur. Və yaxud da ki, 23 qoysam, 23 3-ə bölünməyəcək. 25 qoysam, 3-ə bölünməyəcək. 27 hə, 3-ə bölünür. Sonra tək ədəddir. 1 ilə 60 arasındadır. Amma rəqəmləri cəmi 4-dən böyük şərtini ödəyir. 8-dən kiçik şərtini ödəmir. Axı 2 ilə 7-nin cəmi artıq neçə gedir? 9-a getmiş olur. Ona görə də özünüzü çox yormursunuz və 51 bunun tərsini götürürsünüz. 1 15-dir, bir də 51-dir. Yenə 51 də 3-ə bölünür, tək ədəddir. Cəmi 4-dən böyük 8-dən kiçikdir. Hasil də 8-dən kiçikdir, 4-dən böyükdir. Bizdən soruşur ki, bu iki ədədin cəmi neçədir? 15 ilə 51-i toplayırsınız, elə neçə? 66. Yenə dediyim kimi, o böyük ədədlər istər 9 ilə istifadə olunduğu, belə deyək də, tək ədəd deyirsə, 1, 3, 5, 7, 9 ilə bitməlidir. Bu 9 ilə bitməni, 7 ilə bitməni əsla götürə bilməzsiniz. Çünki böyük ədədlər alınırdı, böyük ədədlər. Bu 1 ilə alınanlarda isə bəzi şərtlər ödənmirdi, 3 ilə alınanlarda isə yenə bəzi şərtlər ödənmirdi. Tutaq ki, 33 olsun. 33 3-ə qalıqsız bölünürmü? Hər ikisi tək ədəddirmi? Bəli. Amma cəmi 4-dən böyük 8-dən kiçik şərtini ödəsə belə hasili 8-dən kiçikdir şərtini ödəmir. 3 3-ə vuranda neçə edir? 9 edir. 8-dən kiçik olmadı axı. Aydındır? Yəni şərtlər ödənməyə bilir. Gəldik 25-ci suala və nəhayət sonuncu suala. Yəni tərəzlər mövzuna aid bir sual. 9-a qədər isə nə etməliyik? Biz də 9-a qədər düzməliyik. Bundan sonra hissələrə baxıram. Yadda saxlayın. Burada belə eləmişik. Burada 3 dənə ürək, 5 dənə hissəyə bəli. 3 dənəsi ürək, 5 dənə kvadrata bərabərdirsə, bu yalnız bir qiymətdə düzgün olacaq. Siz də yadda saxlayın. Yəni 3-ü 5-ə vursaz, 5-i də 3-ə vursaz, nə edəcək? Bunlar bir-birinə bərabər olacaq. Yəni ki, 7 dənə birindən, 3 dənə birindən verirsə, yenə burdakılara 3 verəcəksiniz, burdakılara da 7 verəcəksiniz ki, bir-birinə neynəsin? Bərabər ola bilsin. Yəni, 3-ü 5-ə vuranda 15, 5-ü 3-ə vuranda 15 şərtini ödəsin. Digərlərini qoysaz, alınmayacaq. Digər uyğunsuzluq yaranacaq. Ona görə 99 tam olur. 9% bu qarşılıqlı olanda, tək ədədlər falan olanda 5 deyil, sayını bunun üzərinə yazın, bunu da sayını digərin üzərinə yazın. 5, 3. Deməli, 3-dən istifadə elədim, 5-dən istifadə elədim. Ürək 5-dir. Və 5, 3 dənə fiqurdan ağırdırsa, mən ən minimum qiymətləri qoymalıyam. Düzdürmü? Minimum qiymətləri qoymağa çalışsam, deyərəm ki, bura 2 verim, 2 verim, buna da 1 verim. Görün, 5, 5-dən ağırdır, xeyr. Onda 100% ürək dairələrin qiyməti 1-dir. Çünki, yadda saxlayın, çox olan hissəyə az verin həmişə. Az qiymət verin, yəni bu çəki ağır hissəsidir. Burada 2 olmuş olur. Həqiqətən 5, 4-dən ağır deməli. 1 qiymətindən istifadə elədim, 2 qiymətindən də istifadə eləmiş oldum. Bundan sonra məsələ biraz da dərinləşir. Nədir o məsələ? Bu hissənin tapılması. Bu hissədə 2 dənə şərt uyğun gəlir. 4, 6, 7, 8, 9 rəqəmləri var. Bura o qədər qarışıqdır ki, ora heç girişməyin qəti şəkildə. Bura digər bir baxanda sadədir. Bir bura 4, 4, 4 qiymətin verib 6 ilə 6 deyə bilərəm. 12, 12-ə bərabərdir. Təkcə bu qiymətlər yox, eyni zamanda bura 6, 6, 6 versəm 18, 9 ilə 9 ilə 18 eləyir. Onun görə birinci 4 ilə 6 yoxlayacağım. Alınmasa, özdə həmin dəqiqə görsənir alınmadığı, tez 6 ilə 9 yoxlayacağım. 4 ilə 6-yı versəm, bura nöqtə qoyum, 4 ilə 6 artıq istifadə olunubdur. Mən bilirəm ki, bu romplar 2-dir, qara dairənsə bilmirəm. Düzdür, 4 ilə 6 istifadə olundan sonra 7, 8, 9 qalır. Mən bura ən maksimum 9-u qoysam belə, 7 ilə 8-in cəmi 15 eləyir. 2, 9, 2-nin cəmi neçə eləyir? 13 eləyir. 13, 15-dən ağırdır. Aşağı olan tərəf ağır olur da. 13, 15-dən ağır deyilsə, deməli 4, 6 qiyməti səhvdir. Fikir verdiniz, heç sürə bu alınmadı. Şərt alınmadı. Yəni, ən maksimum qalan 9-u versən belə ora alınmadı. Deməli, bu ikilərin özünü yazaq. Bu qiymət düzgün deyil. 4, 6 qiymətini qoysam uyğunsuzluq yazaq. Onda 6 ilə 9 qiymətini qoyuram. Bura 6, burada 9 qiymətini qoyuram. Artıq deyirəm ki, 6 qiymətini istifadə elədim, 9 qiymətini istifadə eləmiş oldum. İndi 4, 7, 8 qalıb. Yenə də maksimal qiyməti bura verməliyəm. 8-i bura verdim. 4 ilə 7-ni isə bura. 2, 8, 2-nin cəmi 12 eləyir. Buranın cəmi isə 11 eləyir. Həqiqətən 12-11-dən ağırdır. Heç bir problem yoxdur. Amma 4 ilə 7-nin hansı ulduzun qiymətidir və yaxud ki, hansı düz bucaqlı üç bucağın qiymətidir, onu tapa bilmirəm. Tapmağı da lazım deyil.
Bəzən bunun cəmini soruşacaq sizdən. Hansı 4-də hansı yerdə fərq yoxdur? Cəm 11 eləyəcək. Və ya ki, soruşan hissədə onlar yoxdur. Fikir verin. Onlar yoxdursa mənim nəyimə lazımdır? Hansı hansıdır? 3 bucağın qiyməti 6, 5 bucaqlının qiyməti 9, rombun qiyməti 2, kvadratın qiyməti 3 oldu. Bizə deyir ki, artma sırasına düzün. Artma azdan çoxa doğrudur. Azalma çoxdan aza doğrudur. Siz ikisini də düzərik. Artma sırası düzün deyirsə, burada rəqəmləri qarışdırmayın. Bəzən tələbələr burada tapır. Tapandan sonra düzməkdə problem yaşayırlar. Ən az deyir, düzdür artma deyir. Düzdür, ən azdan başlayırım. Ən az kiloqramım neçədir? Yəni bu rəqəmləri unudun. 2 kiloqramdır. O 2 kiloqram neçə rəqəmlidədir? 3. Yazın bura 3. Sonra 2-dən sonra ən gələn kiloqram hansıdır? 3 kiloqram. Düzdür? 3 kiloqram neçə nömrəlidədir? 4. Bu sadəcə nömrəsini bildirir də. Yazıram 4. 3-dən sonra neçə kiloqram gəlir? 6 kiloqram. O 6 kiloqramlıq neçənci nömrəlidədir? 1. Yazıram bura 1. Və nəhayət də 9 kiloqramı da 2 nömrəlidədir. Cavabımız oldu neçə? 3, 4, 1, 2. Variantlar var bunun? Yoxdur. 3, 4, 1, 2 cavabımızdır. Yaxşı bəs ay, bunu niyə sildik? Azalma sırası ilə desə necə eləyərdik? Çoxdan aza doğru. Bu artmadır. Yəni cavabımız da budur. İndi azalmanı da göstərim sizə. Azalmada isə 9 kiloqramdan başlayın. Düzdür, ən böyüyü 9-dur. O neçə nömrəlidədir? 2-dədir. 2. Zaten burada yazılıb, bunun tərsidir da. 2, 1, 4, 3-dür. 2. Sonra 6 kiloqram gəlir. 1 nömrəli. Sonra 3 kiloqram gəlir. 4 nömrəli. Ən axırda da 3 nömrəli gəlir. 2 kiloqram olan cavabımız da olur bu. Bu da azalma sırası ilədir. Bax belə. 25 sualın izahına baxmış olduq. Bir çox mövzulara toxunulmuşdu. Qəbul sualları var idi arasında. Bəlkə də əksəriyyəti qəbul suallardır, sizə demirəm. Deyirəm, qəbul sualları var burada. Əksəriyyəti qəbul suallardır. Onun qədrini bilin, qiymətini bilin. Öyrəndiyiniz suları yadda saxlayın. Əvvəldə dediyim kimi, hansı hissələrdə əsirliyiniz varsa onu tamamlamağa çalışın. İndən sonra artıq, ay oturum bu mövzunu oxuyum. O lazım deyil. Zaten oxumaq hissəsi keçdi, geridə qaldı. Artıq indi test işləmək mərhələsidir. Qəbula düşə biləcək suallar olsun və yaxud da ki, müəllimimizin sizə verdiyi istiqamətlər üzrə testlər olsun. Mütləq şəkildə işləyirsiniz. Sınaqlarımızda iştirak edirsiniz. Sınaqdakı suallar da önəmli suallardır. Və bu videonu zənciri qırmadan izləyirsiniz. Əvvəldəki videoları izləməyibsə mütləq şəkildə izləyin. Çünki hər bir fəndən önəmli suallar müəllim yığır, müəllimlər yığır və izah eləyir sizlər üçün siz magistr adını qazanasınız deyə. Belə, çox uzatmayayım, vaxtınızı almayayım, gedin. Bu vaxtda digər mövzuları təkrarlamış olun. Təbii ki, təkcə burada söhbət məntiqdən getmir. Digər fəndədən həm informatikasından, həm də ingilisindən söhbət gedir. Hər birinizə uğurlar. Ümid eləyirəm ki, çəkdiyiniz əziyyət yerdə qalmayacaq və magistr adını qazanacaqsınız və o adı qazanmaqda bizim azca da olsa bir töhfəmiz olacaq. Hər birinizə uğurlar. Növbəti izahlarda görüşənə dək. Sağ olun. Hələlik.